yedəmenin bu aparatlarını elə qoyublar ki, va birini burada, birini burada, arasında 2 metr, 3 metr məsafə ilə. Yani. Va bir maşın dayanıb orada yanacaq doldurur, düzdürmü? Bax, bizimkinə çatmır. Nə eləmək lazımdır? Həmin vaxt o qabağa verməlidir. O tamamilə qabağa verməlidir. 92 polnu bakurunda. Omu qabağa verməlidir ki, biz burada yanacaq doldura bilək. Yəni belə olar. Bunun bu özü də hara da? Mərdəkan yolunda. Deyəsən şəhərin mərkəzindədir. kvadratlı torpağın 1000 manatda, ya 5000 manatda, Amardəşəndə sotu sotu 1000 manatdır. manatdır. Biraz aralı elə də bu yana ki, bu aparatların aralı məsafələri bir azcın aralı elə. Biz də sərbəssənə yanacağımızı quraq da. Elə qoyurlar ki, birinlə birinin arasında o maşın çıxmıncə ikinci aparatda durmaq olmaz. Yəni, bu Mərdəkanda böyük yerdə nə var da eləyib ki, sizə bir balaca ona məsafə eləmirsiniz ki, hər kəs rahat olsun. Yenə də qiymətli torpaq. Qabaqda qalan məsafəyə bax qabaqdan məsafəyə necə yeni əgər e, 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 yanacaq dolduran avtomobil necə gəlib girə bilər ora? Heç fıralda girə bilməz. Baxın. Cəmə 1 metr məsafə var. 2 aparat var. 1 metr aralığında məsafə var. Yəni mümkün deyil ki, avtomobil nə edəlməli, gəlməli idi, qabağa getməli idi, arxa-arxıya gəlməli idi. E, o yanacaq vurmalı özünə. Bu arada da bizim yanacağımızda 85 litr. Hələ ki gedir. Şürd dəryadır da. <laughs> o qürzərin daxilindəki paqı dərriyadır görək nə vaxt olur hələ ki gedir hələ ki 92 litr at görək <laughs> qanacağın olsun at görək atmadı gördünüz mən də 100 manat hazırlamışdım görürsüz 100 manat atmadı, gəlib borclu qalıb Azpetrola. Çox da bizdən araları var. <laughs> Deyicə bir dəqiqə düş buraları süpür yada ki. Işte. Səhər 808 manat 23 qəpik. 108 manat, 8 manat 23 qəpik borclu qaldı Azpetrola. Təşəkkürə nə eləyir? buran rəisin maşını zadır. Svesecalarınızı dəndəcək, qurbana dem svesecə yatını onu dəyəcək, borsu qalmayaq da.